TikTok sosial şəbəkəsində canlı yay maçı yarax polisin ünvanına təhqirlər səsləndirən gəncin tutularaq ona qarşı aşağılayıcı hərəkətlər edildiyi bildirilir. Hadisə ilə bağlı fotolar sosial şəbəkədə yayılıb. Bildirilib ki, həmin şəxs saxlandıqdan sonra onun uzun saçları yığılmış və qırxılmış formada fotolar çəkilib. Hadisənin nə vaxt və hansı ərazidə baş verməsi hələlik açıqlanmayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib ki, fotosu yayılan şəxsin görüntüləri polis orqanlarında çəkilmir. Görüntülər hasta şəxs və ya şəxslərin öz fəaliyyətidir. Məsələ araşdırılır.